Realdasız, ötən gün akşam saatlerinden başlayarak şimal rayonlarında hava şəraiti kəskin dəyişib və güclü qar yağmağa başlayıb. Şimal Şərq Regional Hidrometrologiya Mərkəzindən aldığımız məlumata görə ən çox yağıntı 20 cm olmaqla Qubanın Təngaltı kəndinə yağıb. Həmçinin bundan əlavə Qubanın rayon mərkəzində 18 cm qar yağıb ki, bu da son 5 ilin rekord göstəricisi hesab olunur. Onu da qeyd edək ki, qarın yağması ilə yanaşı havanın temperaturu da kəskin aşağı düşüb, belə ki, dağlıq ərazilərdə mənfi 15 dərəcə şaxta müşahidə edilir hazırda. Yağan qar nəticəsində yolların buz bağlaması avtomobillərin hərəkətində müəyyən çətinliklərə səbəb olub. Bunu nəzərə alaraq, Quba 5 Salı Yol İstismar İdarəsinin canlı qüvvəsi və ağır texnikası səhər saatlarından başlayaraq ərazilərə cəlb edilib. 5 Salı Yol İstismar İdarəsindən əldə etdiyimiz məlumata görə, görülən tədbirlər nəticəsində hazırda həm dağlıq ərazilərə gedən yollarda, eyni zamanda Quba-Xaçmaz, Quba-Qusar, Bakı-Quba-Rusiya sərhədi yolunda hər hansı məhdudiyyət müşahidə edilmir. Avtomobillər normal şəkildə hərəkətlərini davam etdirirlər. Hazırda qar yağmasa da hidrometeoroloqlar bildirir ki, axşam saatlarında yenidən qar yağma ehtimalı olacaq. Hələlik bizdən bu qədər. Ən son məlumatlardan xəbərdar olmaq istəyirsinizsə, daim real izləyin.